Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Xocasən qəsəbəsində şəhid ailələri, müharibə əlilləri, gözdən əlilliyi olan şəxslər və dövlət uşaq müəssisələrinin məzunlarına daha 50 mənzil təqdim edilib. Mənzillərin sənədlərini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Hidayət Abdullayev təqdim edib. Nazir müavini möhtəşəm zəfərimizlə başa çatan 44 günlük vətən müharibəsindən sonra şəhid ailələri və qazilərlə bağlı geniş miqyaslı dəstək tədbirlərinin həyata keçirildiyini bildirib. Artıq 31 min şəxsin bu dəstək tədbirləri ilə əhatə olunduğunu deyib. Bildiyiniz kimi artıq möhtəşəm qələbəmizdən artıq bir il keçir və cənab prezidentin müvafiq göstərişinə uyğun olaraq və imzaladığı sərəncamların icrası ilə bağlı bildiyiniz kimi müharibə əlillərin və şəhid ailələrin mənzil şəraitinin yaxşılaşdırılması Nazirlik tərəfindən həyata keçirilir. Hər il artan bu proqram bir daha cənab prezidentin bu kateqoriya aid olan vətəndaşlarımızın daimi diqqətdə saxlanılmasını göstərir. Belə ki, 2018-ci ildən bu proqram demək olar ki, 3 dəfə artırılıb. 2018-ci ildə 626 mənzil, 2019-cu ildə 934, 2020-ci ildə 1572 və artıq bu il 3000 mənzil və fərdi ev müharibə əlillərinə və şəhid ailələrinə təqdim ediləcəkdir. Ötən dövrdə 11 min şəhid ailəsi və müharibə əlilinə mənzil və fərdi ev verilib. Dövlət başçısının sərəncamı ilə 2021 və 2025-ci illərdə daha 11 min mənzil və fərdi evin bu kateqoriyalarda olan şəxslərə verilməsi nəzərdə tutulub. 2021-ci il üzrə 3 min mənzil və fərdi evin verilməsi işləri isə davam etdirilir və onlardan artıq 1850 mənzil verilib. Vətən müharibəsi qəhrəmanlarının, onlardan şəhid olanların ailələrinin, həmçinin gözdən əlilliyi olan şəxslərin, dövlət uşaq müəssisələri məzunlarının da mənzillə təminat işləri davam etdirilir.